Aydın, mən başqa suallarım da olacaq, amma vaxtımız çox azdır deyə lakonik cavab istəyəcəm sizdən. Brüssel görüşünün müəyyən bir nailiyyətlər gözləyirsiniz dediniz. Nədə, hansı istiqamətdə nailiyyətlər olacaq və Kişinyova fərqli yanaşırsınız? Hansı baxımından? Yəni bu Kişinyov görüşünə fərqli yanaşma nədir ibarətdir? Qısa şəkildə. Bəli, buyurun. Təbii ki, Brüsseldə müəyyən nəticələr gözləyirəm. Ona görə ki, Charles Michel və bu nəticələrin əldə olmasında çox israrlıdır. Və mən düşünürəm ki, ən azından sülh müqaviləsinin Vaşinqtonda razılaşdırıla bilməyən müəyyən hissələri razılaşdırıla bilər. Yaxud da ki, Ermənistana başa salınacaq ki, o iddia etdiyi maddələr həyata keçirəndir və bunu geri çəksin. Və bu, Qarabağla bağlı maddənin salınmasıdır və eyni zamanda Azərbaycan 8 kəndinin qaytarılması məsələsinin həll olunacağını gözləyirəm. Amma Kişinyov görüşünə gəlincə, bu Kişinyov görüşünün, ümumiyyətlə, görüşündə dövlət başçılarının iştirak etməsini mən görmürəm. Mən hesab edirəm ki, dövlət başçıları bu görüşdə iştirak eləməyəcək. Xüsusən də ki, Paşinyanla Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin bu dörd tərəf geniş tərkibdə görüşü alınmayacaq və bu mümkün olan bir məsələ deyil. Ona görə ki, Azərbaycan Respublikası Prezidenti bir neçə ay bundan qabaq Makrona rəsmini çəkib və Makronun artıq ədalətli vasitəçi olmadığını elan edib və təzədən Makronun bu görüşə qayıtılması mümkün hesab etmirəm. Digər tərəfdən də və təsəvvür edin, Vaşinqtonda görüş keçirildi, Brüsseldə keçirildi və Brüsseldən sonra Moskvada yenə görüşün keçirilməsi artıq proqnozlaşdırılır və bundan sonra yenə də Kişinyovda dövlət başçılarının keçirilməsi mən hesab edirəm ki, mümkün deyil və bu erməni tərəfinin Makronu ortaya soxmaq üçün atdığı ideyadır və Makronun orada iştirakını möhkəmlətmək üçün Şolcu da ortalığa qatılır. Və mən hesab edirəm ki, əgər Kişinyovda görüş keçiriləcəksə, bu Xarici İşlər Nazirliyi səviyyəsində keçiriləcək. Nəinki dövlət başçıları səviyyəsində.